Salamlar gündem. Baxlar, nədən xəbər verir? Siyasi və hərbi ekspertlərlə daha çox bu mövzudan danışacağıq. Amma bir rəsmi məlumatımız var, qısa sizə təqdimatını eləmək istəyərdik. Azərbaycan Prezidenti İlham Əliyev Bakı KOB evinin açılışında iştirak edib. Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin idarəyyətinin sədri Orxan Məmmədov paytaxtı Nərmanov rayonunda yerləşən Bakı KOB evi barədə dövlət başçısına 3 mərtəbəli binanın ilk 2 mərtəbəsi sahibkarlara xidmət göstərilməsi, 3-cü mərtəbə isə işçi heyət üçün nəzərdə tutulub tərəfindən 100-dən çox alçı ilk olaraq siyasi şərhçi Samir Hümmətovla müzakirəmizi aparaq. Samir müəllim, xoş gördük. Məsələsi də bağ böhranı, yəni problem 2023-cü ildə son nöqtəsini görməlidir. Çünki belə prosesin davam etməsi, yəni Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanmaması regiona heç də sabitlik gətirmir. Əksinə, regiona yeni oyunçuların, aktorların daxil olması yuxarı bir dəfəlik həlli üzərindən bəzi dövlətlər bir məhəmmətdədir ki, Azərbaycan Xarici Naziri ilə, eyni zamanda Ermənistan Xarici Naziri ilə görüşlər keçirəcək, telefon danışıqları aparılacaq və məsələlər müzakirə olunacaq. Ermənistan və Azərbaycan arasında indiki, yəni birinci Brüssel görüşündən 2022-də davam eləmiş 4 Brüssel görüşündə müəyyən bir razılıqlar əldə edilsə də, praktik olaraq onu həyata keçirmək mümkün olmadı. Və özünün də regionda marşma mərkəzləri və eyni zamanda siz də xüsusilə vurğun edəsiniz. Əgər Qarabağ məhəmmətdəki və bu əməli məcburən Azərbaycan sülhə məcbur etmə prosesində keçirilmiş bir münaqişənin başlanıcı. Əgər qoşulacaqlarsa, burada ən böyük ziyanı Ermənistan, ikinci ən böyük ziyanı isə onlar görəcək. Səhəm əhəm, yeri gəlmişəyədə Şuxankəndi yolunda etiraz aksiyaları 26 gündür ki, artıq davam edir. Həmməyə çalışır. Bilmək istəyərdik, həndirərdiniz. Qədər gecə saat sülh mərəm avtomobil gördük, etdilər və bundan sonra isə növbəti olaraq yenə Laçın istiqamətində bir yük avtomobili Xankəndiyə doğru hərəkət etdi. Ardından bir minik avtomobili Xankəndindən Laçına doğru Rusiya sülh mərəm 9 avtomobil və son olaraq isə bir Laçına doğru hərəkət edən avtomobillərdə isə avtomobilləri görələrlərə heç bir maniyə ilə yolu kəsmir. Sadəcə əllərində plakatları var, şuarlar səsləndirirlər durmadan. Hər üstüdə şuarlar səsləndirirlər ki, həm ölkə ictimaiyyətində məlumat verilsin burdan, həm də deyir ki, dünya durmadan yalan məlumatlar yayır və biz də durmadan 26 gün qalır ki, artıq bu postdan Xankəndi-Laçın yolunun Şuşadan keçən hissətindən ən son məlumatları çatdırırıq ki, həqiqətləri çatdırıb onların məlumatlarını təbii ki, ifşalayırıq bununla da. Çünki onlar fərqli məlumatlar qeyd edirlər, qeyd edirlər ki, Azərbaycan yolu bağlayıb, Xankəndini blokada da saxlayır. Amma biz göstəririk ki, hər gün onlarla maşın bu ərazidən rahat hərəkət edir və insanların buna heç bir maneçiliyi yoxdur. Hətta bugünə qədər dəfələrlə Beynəlxalq Qızıl Xaç Komitəsində məxsus maşınlar, onların da içində Xankəndə yaşayan xəstə insanların İrəvanda müalicəsini təmin etmək üçün bu yoldan istifadə edirlər və bugünə qədər insanlar digər erməni sakinlərini görüblər o maşınlarda heç bir aqressiya sərgiləməyiblər ki, özləri də bildirirlər ki, istənilən digər erməni sakinliyi həm piyada şəkildə, həm də şansa onlara icazə versə. 26-cı gündə aksiya gördüyünüz sürətdə davam edir və gənclər buradadırlar. Soyuq havaya rəğmən, şaxtaya rəğmən, gecə saatlarında artıq bir həftə idi ki, Şuşada mülayim bir hava şəraiti üçün sürdü. Artıq bu gecənə itibarən yenə mənfi gənclər üstünüz varsa cavablandıra bilər. Loğman, çox sağ ol, minnətdarıq sənə. Zəhmət olmasa şərait yaradardın elə etirazçıların dilindən olan şüarları qısa olaraq eşitək, sonra biz müzakirəmizə başlayıq və səndən də növbəti saatlarda ən yeni xəbərləri gözləyirik. Azərbaycan ayaqdır, sərvətinə dayaqdır. Azərbaycan ayaqdır, sərvətinə dayaqdır. Sanım əlim, hal-hazırda elə bu etiraz aksiyaları və eyni zamanda bu şüarları da biz izləyirik. Yeri gəlmişən Ermənistanda bəzi siyasi darədə, eyni zamanda separatçı rejim də elə Azərbaycanla Rusiya sülh məramları qarşı-qarşıya gətirmək istəyirlər. Yeri gəlmişən erməni siyasi şərhçi Edik Andresyandan bir açıqlama var. O qeyd edib ki, Paşinyan çox gözəl bilir ki, Rusiyanı Azərbaycana qarşı təcavüzə zövq edir və onu da xüsusilə bilir ki, əgər belə bir sülh məramlar bir atəş açarsa, bu Azərbaycanla Rusiya sülh məramları arasında bir toqquşmaya və Rusiya sülh məramları ölkədən tərk etməsini tələb edə bilər. Ümumiyyətlə, bu cür açıqlamalar nəyə lazımdır? Niyə rəsmi İrəvan müharibənin olmasında maraqlıdır və separatçıların istəkləri nədən ibarətdir? Bir az əvvəl baxmayar, siz qeyd edərdiniz və qisas 2 və s. belə bir əməliyyat həyata keçirilərsə, qısa müddətdə olacaq. Bəs separatçıları belə həvəsləndirilən, ruhlandıran, müharibəyə həvəsləndirilən nədir sizcə?
Rasim Bey, ümumiyyətlə separatçıların əsas məqsədi ondan ibarətdir ki, bölgədə bir gərginlik yaşansın. Rus hərbiçilər, Rusiya hərbiçilərini hesab eləmirlər ki, əgər burada hər hansı bir Rusiya hərbiçiləri Azərbaycanlarsa, gərginlik olarsa, Rus hərbiçiləri Azərbaycanlara qarşı silah tətbiq eləyərsə, bu əslində həmin dəqiqə, həmin ərazidən çıxarılması deməkdir Rusiyanın. Bu, ya, əki təqdirdə bu qarşı durma, hərbi desinlər ki, baxın ay dünya, görsünüz, Azərbaycanlar artıq o bizi qorumağa gələn Rus sürməramlarına da ateş açırlar və onları da bu vəziyyə gətirirlər. Əslində, günlə özlərinin fikirlərinə don geyindirməyə çalışırlar. Düşünürəm ki, onunla bağlı məsələdir, proses onunla bağlıdır. Amma əks təqdirdə başqa cür Azərbaycanlıları təxribata çəkə bilmirlər. Çünki orada artıq 26 gün davam edir etiraz aksiyaları və bu 26 günlük etiraz aksiyalarında Azərbaycanlıların tələbi dincdir və qanunidir. Onu özləri də yaxşı başa düşürlər, dünya ictimaiyyəti də yaxşı başa düşürlər. Əgər orada biz ermənilərin həqiqətə uyğun olaraq addımlarını görsəkdir, onun bu günlərin bütün dünya mediyası manşet eləmişlər. Və baxın, mən izləyirəm, demək olar ki, beynəlxalq medianı izləyirəm. Demək olar ki, çox az hallarda, o da bəzən fransız mediasında bəzən rast gəlmək olur ermənilərin o fikirlərinə. Bəzən rus mediasında, o da rusların da ən çox erməni lobisinin əlində olan medialarında bu daha çox işıqlandırır. Digər medialarda bununla bağlı hər hansı bir ciddi bir fikir səsləndirmir. Çünki onlar da yaxşı başa düşür ki, qanunsuz hərəkət eləyirlər və qanunsuz hərəkətə qarşı Azərbaycan tam qanuni tələblərini irəli sürür. Əlbəttə ki, separatçı rejim ki var bugünlərim Azərbaycanın Qarabağ bölgəsində, Rusiya hərbiçiləri tərəfindən, Rusiya ümumiyyətlə Kreml tərəfindən saxlanılır orada. Həmin onlar da bütün məqsədləri ondan ibarətdir ki, Rusiya və Azərbaycan arasında qarşı durmaya gətirib çıxarsınlar. Özləri də yaxşı başa düşürlər ki, bu qarşı durma olmayacaq. Çünki qarşı durma olacağı ilk saatlardan həmin hərbiçilər oradan çıxarılacaqdır. Bunu bilir və Azərbaycanın da tələbi netdir. Çünki hətta bu aksiyalar başlayanda ilk günlərini ona elə bilirlər ki, bir gün, iki gün, üç gün olacaq. Bu proses təmin olunacaqdır, yerinə getəcək, ondan sonra artıq proses dayanacaq. Və düşünürəm ki, 26 gündür davam edən aksiyalar fonunda hələ ki Base Metal şirkətinin öz fəaliyyətini müvəqqət olsa dayandırması düzdür. Onlar tələb elədilər ki, beynəlxalq misiya gəlsin, o da gəlməyəcək ora. Çünki Azərbaycan arasıdır və Azərbaycan icazə vermədiyi təqdirdə ola bilsin ki, onların beynəlxalq hüquqdan xəbərləri yoxdur. Amma beynəlxalq hüquqda olan əsas müddəalar ondan ibarətdir ki, Azərbaycanın ərazisi olduğu üçün Azərbaycanın icazəsi və istəyi olmadan həmin əraziyə hər hansı bir dövlətin və yaxud da ki, hər hansı bir qurumun nümayəndəsi gələ bilməz. O baxımdan hesab edirəm ki, Azərbaycanın tam şəkildə tələbi yerinə yetirilib, həmin ərazidə monitorinqin keçirməsi icazə verilməsi ilə eyni zamanda o qanunsuz şirkətlərin qanunsuz fəaliyyətləri dayandırılmayana qədər bu proses davam edəcək və əgər Azərbaycanın tələbi tam şəkildə Laçının ərzində post qoyulmalıdır, çünki bu post qoyulmasa yenə həminki vəziyyət olacaq. Çünki 2 il, 2 ay ərzində biz ancaq nə gördük? Ancaq və ancaq qanunsuz fəaliyyət gördük. Laçın dərzi humanitar fəaliyyət üçün deyil, əksinə qeyri-humanitar fəaliyyət üçün istifadə olundu. Nə qədər oradan silah sursa ötürüldü erməni terrorçularına, nə qədər oradan arasında ötürüldü, onun üçün sürməramlı fəaliyyətə uyğun istifadə eləmirlər, humanitar məqsədə istiqinliyi yaratmaq. Ermənistanın bəzi siyasi dairələri, hətta rəsmiləri də hesab edirlər ki, əslində Paşinyanın son dövləti çıxışları boş məna daşıyır, çünki artıq o Qərblə, Türkiyə ilə və Azərbaycanla razılaşdırıb bütün prosesləri. Bu yanaşmaya sizin münasibətiniz nədir? Rusiyanın beynəlxalq Qarabağda hər hansı bir addım atması qeyri-mümkün görsənir. O baxımdan da Paşinyan artıq yeni bir formanı yaratmaq istəyir və Türkiyə, Azərbaycan və Qərblə müəyyən bir razılaşmaya getmək istəyir. Və görsənən ondan ibarət ki, yaxın zamanlarda Paşinyanın bu sahədə bir açıqlaması gələ bilər. Amma biz bir məsələdən diqqət yetirmək ki, Paşinyan heç də belə deyək, elə cəsarətli bir siyasətçi də deyil. Yəni, onun açıqlaması bugün ola bilsin, gələr o yönümdə, amma sabah həmin dəqiqə öz açıqlamasını dəyişib, başqa bir forma, başqa bir don geyindirə bilər öz açıqlamasını. O baxımdan hesab edirəm ki, biz Paşinyanın belə bir açıqlama verməsinə tam da arxayın olmayaq, öz işlərimizi özümüz həyata keçsək, çünki başqa cür olacaqsa, bu artıq gərginliyin növbəti mərhələsindən keçməsi deməkdir. O baxımdan düşünürəm ki, yaxın zamanlarda elə bir açıqlama gələ bilər Ermənistan hökumət tərəfindən ki, yəni Azərbaycanla, Türkiyə ilə, Avropa ilə birgə işləyib bir sülh müqaviləsindən getmək olsun. Amma həmin dəqiqə Rusiyanın göz ağartması ilə Paşinyan fikrini dəyişə bilər. O baxımdan düşünürəm ki, biz tam da Paşinyanın açıqlamalarına arxayın olmayaq. Elə istəyərdik hərbi ekspert Üzeyir Cəfərovla birlikdə müzakirəmizi aparaq. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi gündəmdən.
Salam Rasim Əlim, sizi dəyərli qonağınızı və hörmətli tanışanı bəzəs verir və mal sivil dəstəkləyir, ona köklənib ki, də mal sivil aksiya keçir. İndi də dramlarının saysız, hesabsız avtomobilləri şütüyürlər. Rusiya sülməramları nədir? Böyük geniş miqyaslı təlim mi keçirirlər və yaxud da ki, ümumiyyətlə, yəni onlar hansı fəaliyyətlə məşğuldurlar ki, bunlar son iki həftədə avtomobil sayını hesablasınız, bir diviziyanın az qala avtomobil sayı qədər onlar var gəl edirlər. Bunlar sadə ocaq olaraq separatçılar və ermənilərlə bərabər orada ərzaq təminatıdır, yanacaq təminatı və digər məsələləri həyata keçirirlər. O ki, qaldı Azərbaycanın müharibəyə hazırlaşması. Əvvəla elə bir meydança yoxdur ki, Azərbaycan müharibə aparsın. Azərbaycan artıq 44 günlük müharibə ilə bu məsələni yekunlaşdırıb. Ola biləcək məsələ yalnız və yalnız antiterror əməliyyatıdır. Onlar da Azərbaycanı ona sürükləmək istəyirlər. İndiki həssas məqamda heç bir halda buna getmək olmaz və son dərəcə ehtiyatlı, diqqətli olmalıyıq. Hətta adicə bir etiraz aksiyasını bu qədər şişirdib Azərbaycanı hədəfə gətirən tərəflər əgər Azərbaycan bugünləri silahlı qüvvələrin gücündən və yaxud da ki, ordunun gücündən istifadə etməyə cəhd etsə, inanın ki, Azərbaycana qarşı elə bir yəni, bağışlanılmaz, yəni kobud addımlar ata bilərlər. Həmin o Fransa elə əməliyik ki, qarşı tərəf də başa düşməlidir ki, Azərbaycan insanı öz məqsədinə çatmayınca bu aksiyadan əl çəkməyəcək. Onun həlli 2x2 qədər asandır, dəyərli Rasim bəy, hörmətli tamaşaçılar. Bunlar sadəcə olaraq bu oyunda bir nümayiş olan o silahlı dəstə və onun komandanlığı aydın məsələdir ki, onlar Moskvadan verilən tapşırıq əsasında, yəni bizim etirazçıların tələblərinə əməl etmirlər. Yalnız burada Rusiya sülməramlılarının çəkisini artırmaq, həm də Azərbaycanı beynəlxalq müstəvidə az qala işğalçı obrazında, nə bilim, əlavə Ermənistan tərəfindən, blokada tərəfində saxlanılan deməli, Naxçıvan Muxtar Respublikasından danışmırlar, o cümlədən Azərbaycanın 8 yaşayış məntəqəsinin hələ də 7 deməli, qərb istiqamətində biri də Naxçıvanda, yəni Ermənistan Silahlı Qüvvələrinin nəzarəti altında qalan yaşayış məntəqələrindən danışmırlar. Azərbaycan Fransada, deməli, Fransa Baş Nazirinin qapısına ekologlar, yəni rəngli boya yəni tökdülər. Bunu da ARB24-ün efirindən də biz bu xəbərlərdən eşitdik. Ona görə mənim yəni düşüncəm ondan ibarətdir ki, bu aksiyanı biraz tələbləri sərtləşdirməli, sivil qaydada biz onlara bildirməliyik ki, bu sonsuza qədər davam edə bilməz. Bu 26 gündə Ruben Vardanyan və onun cinayətkar dəstəsi indi yeni-yeni planlar fikirləşir. Dövrəyə baxın, görün nə fikirləşir. Üzeyir Məhəm, elə bu məsələ ilə bağlı sizin fikirləri qondarma, rejimin qondarma liderlər, həm Birləşmiş Ştatlar, həm Rusiya, həm də Fransaya müraciət ediblər ki, Xocalı aeroportu açılsın və Qarabağa humanitar yardımların Azərbaycan nə tədbir görə bilər? Ümumiyyətlə, bu realdırmı? Ser Sarkisyan Xocalı aeroportuna bir yerə gəlib otura bilmir. Yəqin dünya turuna çıxıb Ser Sarkisyan. Ona görə də Ruben Vardanyanın bu çağırışı da o özü gözəl bilir ki, Azərbaycan heç bir halda, təkcə Azərbaycan yox, beynəlxalq qurumlar da buna Azərbaycanın icazəsi, razılığı olmadan icazə verməyəcək. Bunlar sadəcə bu informasiya müharibəsinin tərkib hissəsidir ki, biz burada blokada şəraitindəyik, bizə kömək eləyin, aerodrom vasitəsilə biz gedək. Halbuki yenə də deyirəm ki, Ruben Vardanyan da onun cinayətkar dəstəsi də çox rahat şəkildə İrəvana da gedirlər, İrəvandan da gəlirlər. Hansı yolla gedirlər, hansı yolla gəlirlər, bu artıq necə deyirlər, araşdırılması və bu suala cavab veriləsi bir məsələdir. Aydın məsələdir ki, onlara o şəraiti yaradan Rusiya sülməramlılarıdır. Mən bir şey də deyim, dəyərli Rasim bəy, hörmətli tamaşaçı, mən çox istərdim ki, Azərbaycan Baş Prokurorluğu bu cinayətkar şəxslə bağlı artıq konkret fikirlərini açıqlasın ki, həm Rusiya tərəfi ondan imtina edib, həm də Azərbaycan tərəfi bizim hörmətli Xarici İşlər Nazirimiz Ceyhun Bayramov Moskvada Rusiya Xarici İşlər Naziri ilə görüşdə qeyd elədi ki, Ruben Vardanyan Azərbaycan ərazisi bu problemlər artmasın. Təəssüflər olsun, Paşinyanların Azərbaycanı hədəfə gətirmək üçün müxtəlif cəfəngiyyatlar səsləndirəcəklər.
Çox sağ olun, çox minnətdarım biz sizə, Üzeyir müəllim. İstərdik ki, Sami müəllim, Üzeyir müəllim bir sıra məsələlərə toxundu. Yəni bundan sonra əslində Azərbaycanın görəcəyi konkret addımlar nədən ibarət oldu? Bu barədə özü nəyə hesablanır? Əlbəttə ki, bundan sonra Azərbaycanın eləyəcəyi tədbirlər göz qabağındadır. Bu etiraz aksiyaları bundan sonra davam edəcək. Bir qayda olaraq o vaxta qədər ki, Azərbaycanın tələbi tam şəkildə yerinə yetir. Azərbaycanın ötürməsini dayandırsın. Ümumiyyətlə o terrorçu dəstələrin oradan çıxarılması prosesi həyata keçsin. Çünki bu 10 noyabr 2020-ci üçtərəfli bəyanatında göstərilib. Düzdür, Rusiya tərəfi dedi ki, biz çıxartmayacağıq. Əgər onlar çıxartmayırsa özümüz bunu həyata keçirəcəyik. Bu ikinci bir məsələ. Üçüncü isə hər hansı bir dövlət təminat verə bilərmi ki, Xocalı aeroportuna istifadə eləyəndə orada silahlı daşınmasın. Ermənistan o dövlətdir ki, onun baş naziri Rusiyada səfər eləyib, Rusiyadan qayıdanda mülki təyyarədə silahını daşıyırdı öz gəldiyi təyyarə ilə. Bu məsələnin bir tərəfi, ikinci Azərbaycan ərazisidir və Azərbaycana məxsus olan hava limanıdır və Azərbaycan icazə vermədiyi təqdirdə bu prosesin həyata keçirilməsi qeyri-mümkün bir mənalıdır. Yəni onlar gözləsə də xeyri yoxdur. İkinci bir məsələ burada nədir? İstər Fransa, istər ABŞ, istərsə də Rusiya və digər ölkələrdə bir hüquqi əsası yox qədibdir. Amma biz orada əsas məqsədimiz ondan ibarətdir ki, Qarabağa ötürülən silah-sursat və hərbi texnikanın qarşısı alınmalıdır. Bunu özləri də bilirlər, bunu beynəlxalq ictimaiyyət də bilir, bunu orada yaşayan separatçı qurumun rəhbərliyi də bilir və hesab eləyəm ki, bayaq Üzeyir bəy də qeyd etdi, biz yaxın zamanlarda hərbi prokurorluq həmin o terrorçu başı Ruben Vardanyanla bağlı bir hərbi cinayət işi qaldırıb, onu o məsələ ilə bağlı ciddi tədbir görməlidir ki, artıq beynəlxalq ictimaiyyət bilsin ki, Azərbaycan onlarla heç də zarafat eləmir. Məsələ ciddidir və həmin Ruben Vardanyan ya Rusiya özü gətirdiyi kimi həmin ərazidən çıxarmalıdır, yaxud da Azərbaycan həmin şəxsi həbs edib beynəlxalq hüquq qarşısında bu məsələni həll eləməlidir. Yəni, Azərbaycan hüquqları çərçivəsində bu həll olunmalıdır. Sami müəllim, Birləşmiş Ştatların Dövlət Katibi Departamentinin sözü nə olacaq və bir az əvvəl açıqlama ondan ibarətdir ki, əslində Amerika tərəfi münaqişədə tərəf olan dövlətlər, yəni Ermənistan və Azərbaycanı bir masa arxasından gətirmək istəyir. Əlbəttə, Amerikanın özünün burada maraqları var və öz maraqları çərçivəsindən məsələyə yanaşır, amma digər tərəflərdə, yəni həm Fransa... Maraqı nədir Vaşinqtonun? Əlbəttə, Vaşinqton bölgədə öz gücünü artırmağa çalışır, öz nüfusunu artırmağa çalışır və Vaşinqton yaxşı başa düşür ki, Rusiya yavaş-yavaş bölgədən çəkilir. Ukrayna müharibəsi ilə artıq Rusiyanın imkanları tükənmək üzrədir. Bu ərazidən çəkilmək üzrədir. İndi bəziləri deyilər ki, yox, Rusiya burada güclənir. Xeyr, Rusiya çəkilmək üzrədir. Amma görünən o gərgin çalışsın, onu istəyir, məqlub olur. Yavaş-yavaş Rusiyadan qopub qərbə doğru istiqamətlənir ki, bu da Rusiyanın mövqeyinin zəifləməsi də Ermənistandan başlayır. Əlbəttə ki, Qarabağla bağlı məsələ məcburən. Düzdür, bəzən deyilər ki, o çıxa bilər, çıxa bilməz. Onu qeyd edim ki, 2012-ci ildə 2012-ci ilə qədər də deyirdilər ki, Rusiya qəbələki və onda bildirdilər ki, Rusiya çıxmayacaq bu ərazidən, amma tələb qoyulan sonra Rusiya oradan çıxdı. Yəni, bu proses burada da baş verəcək. Azərbaycan 4 il yarımın tamamında bunu istəyəcək və çıxarılacaq da həmin qoşunlar buradan. Məsələ burasıdır ki, indiki vəziyyətdə Ermənistandan çıxarılması məsələsi gündəmdir. Yəni, Ukrayna, Rusiya, Rusiyanın da burada müharibə ilə sıxışdırıb çıxara bilməz aydın məsələdir. Ən gözəl variant Paşinyan əli ilə bunu həyata keçirməlidir. O baxımdan düşünürəm ki, Amerikanın bölgədəki münaqişə ilə bağlı marağı bundan irəli gəlir. Yəni, ABŞ istəyir ki, Ermənistan Azərbaycan arasında sülh əldə edilsin və tərəflər arasında kommunikasiyalar formalaşdırılsın və ABŞ-ın burada nüfuzu artsın. Nüfuzu artsın, enerji resursları ki var, Xəzərdən çıxarılır. Bunun da qərbə nəql edilməsində ABŞ-ın nüfuzu formalaşsın və beləliklə də burada ABŞ iki önəmli məsələni əldə edir. Bir, Cənubi Qafqazdan keçən təsiri var və bu prosesi Ermənistan eləmək istəyir. Cənubi Qafqazdan keçən xətlər də hardan keçəcək? Bir qolu Bakı-Tbilisi-Qars dəmir yolu xətti vasitəsindən, ikinci bir qol isə Zəngəzurdan keçməklə Ermənistan və eləcə də Naxçıvan Türkiyə vasitəsi. O baxımdan hesab edirəm ki, ABŞ-ın burada ortaya qoyduğu 3 əsas məqsəd var. Bir, münaqişəni həll etməklə özünü bölgədə nüfuzunu möhkəmləndirsin. İki, enerji resurslarına, daşınan enerji resurslarına nəzarət eləsin. Üç, kommunikasiya xətlərinin nəzarətə götürülməsi. Bu gündən belə Rusiya ilə ABŞ-ın Cənubi Qafqazda əsas belə mübarizə apardığı məsələ də budur. Rusiya istəyir ki, həm enerji resurslarına, həm də ki, Cənubi Qafqazdan keçən dəmir yol xətlərinə nəzarət eləsin. O baxımdan da bugünlərim ABŞ və Rusiya arasında gərgin mübarizə gedir. Ermənistan xahişlərinə
Sağolun Səbim Məlim, minnətdarıq fikirlərinizə, təkliflərinizə görə. Dəyərli izləyicilər, bir daha xatırladaq ki, son vaxtlar yanvar ayının ilk günlərindən etibarən artıq Qərb və Ermənistan mətbuatının yeni müharibə anonsu verilməyə başlayıb. Bu nəyə xidmət edir bu barədə? Biz siyasi və hərbi